Bugün Bryansk vilayətində 2008 helikopterinin Su-34 və Su-35 təyyarələrinin qəzaya uğraması nəticəsində 9 nəfər ölüb. Yerli telegram kanallarının məlumatına görə Bryansk vilayətinin Klintovski rayonu ərazisində 2008 helikopterinin qəzaya uğraması nəticəsində ekipajın hər üç üzvü həlak olub. Unirski rayonunda 2008 helikopterinin qəzaya uğramasından sonra isə döyüş heyətinin daha 3 üzvü həlak olub. Nijnyaya kəndində isə Su-34 təyyarəsinin 2 pilotu həlak olub. Məsələ ilə bağlı Rusiya Müdafiə Nazirliyi heç bir açıqlama verməyib.